Salam uşaqlar, mən bütün aldığım stres topunu sizə göstərmək istəyirəm. Stres topunun özü də buradadır. Baxın, bunun qiyməti ucuzdur, 1 manatdır. İstəyən ala bilər. Bunu tərcih edirəm, çox qəşəngdir. Bir ay bundan qabaq aldığım slime da yanımdadır, baxın. İndi biz həm stres topu ilə oynayacağıq, həm də slime'ımızla. Hazırsınız, başlayaq. 3, 2, 1. Baxın, bu çox gözəl. Bu çox gözəldir. Rəngi yaşıl olmasına baxmayın. İçindəki şey göy və ağdır. Keçək o birinə. Bu slime Amerikada kompüterlərin üstünü əsi ilə silə bilmədikdən bunu Amerikada kompüterə basa-basa çirkləri çıxardıb atırdılar. Onlardan bizə də keçdi. Bizim Wi-Fi'miz az olduğuna görə bağlanmalıyam. Abunə olun.